dostlar, kanalıma hoş geldiniz. Bugün mən sizlərlə geyin düzəltdiyim, özüm düzəltmişəm, geyindirme oyununu düzəldəcəm. Amma videoya keçməmişdən əvvəl kanalıma belə aşağıdan videonu dayandırın və aşağıdan like butonunu tıklayın və abunə olun. Bunlar eləsiz çox sevinirəm. İndi isə videoya keçirik. Əz dostlar, qapağı açıram. Bir qapaqdır. Baxın, əvvəlcə paltarlar var. Hamısı çıxır, indi hamısını göstərməyəcəm. Baxın, əziz dostlar, burada belə şeylər var, mankinlər var. Hansını seçək? Ariel dəniz qızı, Elsa, qarlar kraliçası, Hello Kitty və Teddy Bear var, yəni oyuncaq bir ayı var. Dəniz qızını seçirəm, Ariel'i. Dürüstləri qoyaq yerinə. Və Ariel'imizi qabağa qoyaq. Ariel'in paltarları. Görəcəksiniz, buradan yazmışam dəniz qızı. Bunlardır. Hamısını göstərəcəm, əziz dostlar. İstəyirəm ki, göstərəm. Çıxartdıq. Və quyruğumu yerinə taxdıq. İndi görmürsünüz. Quyruğunu, baxın əziz dostlar, belə taxdıq. Amma fazla pəmbiş oldu ya. Paltarını da taxırıq. İşte böylə, çox tatlı. Sonra, gəlin bunu göstərək. Belə. Dostlar, bundan iki dənə düzəltmədim. Çünki elə buna da, buna da ikisinin də rəngini uyur. Ay. Yapışdırırıq. İşte, çox şey aldı dəniz qızımız. O birisi quyruğu da göstərirəm. Bu qalsın zaten. Ən sevmədiyim bu oldu. Valla. Üff. Əziz dostlar, bu da bizim dəniz qızımız. Bu arada arı yerdir, yəni dəniz qızı deyəndə. Bir də Teddy Bear göstərmək istəyirəm, əziz dostlar, hələ zamanımız var. Teddy Bear göstərin və sallanın. Teddy Bear çünki çox xoşuma gəlir. Teddy Bear'ın paltarları, baxın, buradadır, yazmışam Teddy Bear. Burada 4-cü dənə paltardır, hamısını göstərəcəm, baxın. Hop, çox tatlı. Məncə ən qəşəyi üçüncü göstərəcəyimdir dostlar. Hamısını qarşılaşdırıb, axırda siz də öz fikrinizi, əgər yorum olsa, yorumlara yaza bilərsiniz. Baxın belə. Baxın, əziz dostlar, mən ən çox sevdiyimi axıra saxladım deyənin. Bundan sonra ən sevdiyimi göstərəcəm. Bu belə tək qolludur. Və ən sevdiyim, zatən pəmbə rəngi hayranam. Bir də üstündəki baloncuqlar bunu çox qəşəng elədi. Məncə bu paltarda qalsın. Baxın dostlar, belədir. Çox tatlı. Belə, bu da mənim geyindirmə oyunum. Əziz dostlar, hamısını özüm düzəldirəm bu arada. Əziz dostlar, artıq sağollaşma vaxtı gəldi. Əziz dostlar, bu günlər mən sizə özüm düzəltdiyim geyindirmə oyununu göstərdim. Və gələn videolara qədər görüşənə dək. Sağ olun, salamat qalın.